Xüsusi təyinatlı vaqondan məhbusların qaçmasına köməklik etməkdə təqsirləndirilən müğənni Fədayəllasın və daha 12 nəfərin barəsində çıxarılan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi davam edib. Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Fədayəllasının cəzası 2 ilə endirilib. Bundan başqa konvoy taborunun komandiri Bəhruz Allahvedivin cəzası 3 ilə, Fuad Hacıyevin cəzası 4 ilə, Günay Atakişiyevan cəzası 5 ilə endirilib. Qeyd edək ki, 2017-ci il oktyabrın 23-də Bakıda məhkumlar Qoca ləqəbli Etibar Məmmədov və Əli Ağaminin qaçması faktı ilə bağlı Baş Prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində başlanan cinayət işi üzrə Fədayə Məmmədova təqsirləndirilən şəxs qismində cəlb olunub. Keçirilən əməliyyatla Etibar Məmmədov məhv edilib, Əli Ağami isə saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Fədayə Laçın 5 il, Pentasiyar xidmətin tabor komandiri Bəhruz Allahverdiyev 9 il, Qaravol rəisi Ceyhun Səmədov 9 il, müavinləri Tural Polatxanov 8 il 6 ay, Fuad Hacıyev 8 il 6 ay, taksi sürücüsü Məhəmməd Hacıyev 7 il, Günay Atakişiyev 6 il, Aqil Nəcafov 9 il, İsrafil Soltanov 7 il, Şahmar Bəyəlizadə 7 il, Tərlan Zeynalov 7 il, Anar Əskərov 7 il və Əli Ağami 20 il müddətinə azadlıqdan məhrum edilib. Onu da qeyd edək ki, Fədayə Laçının 2 illik həbs müddəti oktyabr ayının 23-də bitir.